Salam, xoş gəltdik. Bizim bu günkü mövzumuz Azərbaycan çaylarıdır. Azərbaycan çaylarından danışarkən biz ümumiyyətlə çay anlayışına e, materiklərin daxil sularında, nə bilim, daxili sular anlayışından da məlumat verdik. Dediyimiz axdığı yataqda və sonra hərəkət edən su kütləsinə çay deyilir. Və bu gün bizim mövzumuz Azərbaycan çayları olduğundan biz Azərbaycan çaylarına yalnız danışacağıq. Demə, Azərbaycan da irili xırdalı 8400-ə yaxın çayı var. Bəzi mənbələr 8359 sayının olduğunu deyir və Azərbaycan çaylarına aid olan ümumi xüsusiyyət nədir? Maraətdir. Onların hamısı qapalı hövzə olan Xəzər hövzəsinə aiddirlər. Bunu yadda saxlayaq. Azərbaycanda 2 çayımız var ki, əsas çaylar. Bular Kür və Aras çaylarıdır. Onların ikisinin uzunluğu 5 kilometrdən artıqdır. Qırmızı uzunluğu 1515 kilometrdir, arazın uzunluğu isə 1072 kilometrdir. Azərbaycan çaylarından danışmamışdan əvvəl gəlin çaylarımızın əsas qida mənbəyinə fikir verək. Məsələn, çaylarımız qidalanıla bilər yeraltı sularla, qarbuzaqlarla, yağışlarla qidalanıblar. Məsələn, yağışlarla Şirvan Abşeron qobustan zonasının çaylarından Sumqayıt də pir saat də ceyran keçməzdə istancaydı. Talış bölgəsinin çayları var ki, Lənkəran çayıdır, Astara çayıdır, Bilək çayıdır. Şirvan zonasından Ağsu çayıdır. Daha sonra Kiçik Qafqaz çaylarından İncə çayıdır, Qarqar çayıdır, Çöndələn çayıdır. Buların hamısının qidalanmasında yağışlıqlar üstünlük təşkil edir. Daha çox da Abşeron qobustan qolmasın çaylarında. Yeraltı suarla qidalanan çaylardan e, Tärtər çayı qeyd etmək olar. Türyan çayı qeyd etmək olar. Tärtər çayı biz bilirik ki, Qaraqov vulkan kəylasından götürdüyündən qidalanmasının 71% yeraltı suular təşkil, təşkil edir. Türyan çayı da Şirvan zonasının çayıdır. 61% qidalanmasında yeraltı suular sünnəlik təşkil edir. Qanıx zonasının çaylarından Qanıx çayı da 52% yeraltı suulardır. Həkəri çayıdır, Aras çayıdır daha sonra məsələn Naqçivanın əksər çayları yeraltı suallarla qidalanır. Qar və buzlaqlarla qidalanan çaylar, qar buzlaqlarla qidalanan çaylardan daha çox nəyi qeyd etmək olar? Samur çayının 68% samur sayın qidalanmasında hansı mənbə iştirak edir? Qar buzlaqlar. Qusar çayının özü, Kür çayında 52% qidalanma mənbəyi qarbuzluqlardı. Qudyal çayıdır, dəmraparant çayıdır, cilanc çayı Naftvan arasında 50%dır. Oxçu çayıdır 46%dır, Vəlvələ çayıdır, Qara çayıdır. Bunların qida mənbəyi əsasən qarbabuzluqlardır. Birinci respublikamızın əsas çayı olan kür çayına məlumat vermək istəyirəm. Kür çayı biz bilirik ki, nəinki Azərbaycan, Cənubi Qafqazın ən böyük çayıdır. O öz mənbəyini Türkiyənin Qızılcədilik dağından 2740 metr yüksəklikdən götürür. Sayının uzunluğu 15 15 kilometrdir. Böyük bir hissəsi Azərbaycan arasındadır. 96 kilometr Azərbaycan arasındadır. Mənsəbi Xəzər dənizidir və yax və ya eroziya basısı Xəzər dənizidir. Deməli, Xəzər dənizinə e, okean səviyyəsindən 27 metr aşağıdadır. Yəni eroziya basısı -27 metr hesab ediləcək. Deməli, əgər bizdən kül sayının düşməsinə soruşsa, biz nə deyəcəyik? Deyəcəyik, külün düşməsi 2740 - 27 = 2767. Yox, meylliliyin soruşsa, biz birlikçi say meylliliyin tapmaq üçün sayın düşməsini onun uzunluğuna bölmək lazımdır. Mən hesablamışam 2767-ni böləcəm 1515 kilometrə, təxminən 1.8 metr bölünsün kilometr olacaq. Keçdik ölkələr Türkiyədə, Gürcüstanda, Azərbaycandır. Qidalanmasının 52%-ni qarsılar tutacaq. Yadda saxlayın, qidalanmasının 52%-ni qarsılar tutacaq. Daha sonra 30%-nı yer altı suları tutacaq və 18%-nı yağış suları tutacaq. Kür Respublikamızın ən uzun çayıdır. Bunu da yadda saxlamağımız vacibdən vacib, detallıdır. Hardan başladı? Qızılcəldək dağından başladı. Hara töküldü? Xəzərə töküldü. Xəzərə hansı rayonlar arasından töküldü? Neftçəlar rayonunun arasında töküləcək. Hə, bir də ki, maksimum səviyyəsi minimum səviyyəsi, maksimum səviyyəsi apreldə olacaq, kürün. Minimum səviyyəsi isə sentyabrda müşahidə olunur. E, hansı ölkələrdən keçəcək? Türkiyədən keçəcək, Gürcüstandan keçəcək, Azərbaycandan keçəcək. Gəldik Aras çayı. Aras çayı Türkiyədə Bingöl silsiləsindən 2990 metr yüksəklikdən başlayır. Gəlir Sabrava rayonunun Suqoşan kəndində kürə birləşir. Yadda saxlayım ə qıtalanmasın 46%-na yer altı sular, 38%-ni qar və buzlaqlar, qar suları, 16%-ni isə yağış suları tutacaq. Yadda saxlağıq bunları. Sonra ara sayında maksimum səviyyə may ayında, minimum səviyyəsi avqust ayında müşahidə olunacaq. Uzunluğu 1072 kilometrdir. Düşməsini tapmaq üçün Sabrabadda -11 metrdə çürək töküldüyünə görə düşməsini tapmasın 2990-dan çıxacağı 11-i, -11-i mənfi ilə mənfi müsbət eləyir. Bu deyilir ismin 1 metr. Meylin tapmaq üçün düşməsinə 3001 metrə, uzunluğuna 1072 kilometrə böləcək. Bu deyəcək 2.8 metr bölünsün kilometr. Keçdik ölkələr hansılardır? Türkiyə, Ermənistan, İran sərhəddindən keçir. Azərbaycan İran sərhəddindən sonra keçir. Sonra Gəncə Azərbaycan arasında Sabrabad rayonu Suqovan kəndində kürə tökülür. Yəni Q arazın eroziya bassı kürün səviyyəsidir, kürün də eroziya bassı Xəzərən səviyyəsidir. Aras kürün ən böyük sağ qoludur. Daha sonra kürün ən böyük sol qolundan danışaq, Qanıx çayından uzunluğu 413 kilometrdir. Mənbəyi böyük Qafqazda Barbala dağıdır, Gürcüstan arasında 2560 metr. Mənsəbi kür çayıdır. Kürçay deyəndə ya düzdə saxlayın, istər qanıx, istər qabırır. Qanıxın uzunluğu 413 kilometr, qabırın uzunluğu 389 kilometrdir. Hər iki çay min keçir sanbarına tökülür, Samoqrayn arasında. Bunları yadda saxlamaq vacibdir. Qanıxın qidalanmasında ən böyük pay yeraltı suuların payına düşür, 52%-dir. Keçdiyi ölkələr Gürcüstan, Azərbaycan həm də ki qanıx çayı sərhəd çayıdır. Qabır çayı da həmçinin Gürcüstan-Azərbaycan sərhədindən keçir. Respublikamızın digər böyük çaylarından biridir, çamur çayıdır, uzunluğu 216 kilometrdir, sərhəd çayıdır. Mənbi böyük Qafqaz dağlarında Qutondağdan başlayır, 3600 metr yüksəklikdən. Mənsəbi Xəzər dənizində 27 metr məsafə. Qidalanmasının 68%-ni qarvabuzluqlar tutur. Düşməsini tapmaq üçün nə edəcəyik? 3600 metrdə mənbədən, mənsəb məsafə 27 metr çıxırıq, 3627 metr eləyir. Meyl lin tapmaq üçün 3627 metri, 216 kilometrə bərlik bilir, 16.8 metr bölünsün kilometr Rusiya-Azərbaycan sərhədindən keçir. Respublikamızın çayları 21 çayımız var ki, uzunluğu 100 kilometrdən artıqdır. 2 çayımızın uzunluğu 5 kilometrdən artıqdır və respublikamızın çay şəbəkəsi qeyr-bərabər paylanmışdır. Nəyə görə? Relif və iqlim xüsusiyyətinə görə. Dağlıq ərazilərdə çay şəbəkəsinin sıxlığı yüksəkdir, düzənli ərazilərdə isə seyrekdir. Ümumiyyətlə respublikamızda çayların çoxu dağlıq ərazidə daha çox biz bilirik ki, çaylar üç axından ö, ö, ibarətdir. Yuxarı axım, orta axım, aşağı axım. Orta axımda çay çoxluğu olar, qəbilidir. Ona görə dağlı də dağlıq ərazilərimizdə çay şəbəkəsinin sıxlığı çox olacaq. Coğrafi yerləşməsinə görə çaylarımız bölünür. Böyük Qafqazın şimal-şərqindən axan çaylar, Abşeron gölbuzdan zonasının çayları, Tarlış dağlarının çayları, Kür özəsinin çayları. Birinci başdırıb baxın, burada da var. Böyük Qafqazın şimal-şərqi ərazinin çayları. Bura aidddir samur çayı, qusar çayı, qudiyal çayı, qara çay, vəlvələ çayı, gilgil çay, ata çay. Şabran çayı da var. Gilgil çaydan yuxarıda şabran çayıdır. Şimaldan cənnə məncə oldu. Samur çay, qusar çayı, qudiyal çayı, qara çayı, vəlvələ çayı, gilgil çay, ata çay. Xüsusiyyətlərinə baxaq. Birbaşa Xəzərə tökülürlər, düzdür. Buzluq və qar şulları ilə qidalanırlar, yayda boşluq olurlar. Samur, qusar, qudiyal çayları. Böyük Qafqazın şimal-şərq əmacızın çaylar, kanyonlu var dərələr yaradılar. Stoplaycı övzələri iki fiziki coğrafi rayonda formalaşmışdı. Hansı fiziki coğrafi rayonlardır? Qonaqkentlə Samırda və fiziki coğrafi rayonları. Samır çayı Quton dağdan başlayır, Rusiyadan sərhəddən axır, tranzit çayıdır. Qudiyalçay salavat aşırımından başlanır, Xəzərə tökülürlər. Bu region çayları birbaşa Xəzərə tökülən çaylardı. Getdik Qobustan-Abşeron zonasının çayları. Bu çaylara aidddir Pirsat, Sumqayıt, Ceyran, Kəçmə, Stal çay. Az sulu çaylardır. Orta dağlıqdan başladığı üçün yağış suları ilə qidalanırlar, Xəzərə çatmırlar. Birbaşa Xəzərə tökülürlər. Pirsat çay, Sumqayıt çay, Ceyran, Kəçmə, Stal çaylardır. Bəlbəz onun çayları palçıqlı sellər yaradırlar. Yadda saxlayacaqsınız ki, bir e, saç çayı üzərində Hacıqabul rayonunun arasında eynadlı suambarı yaranıbdı. Respublikamızda ən uzun çaylardan biri də bir saç çayıdır. Sumqayıt çayı deyirlər, respublikamızın daxilində formalaşan çaylardır. Bir saç çay Şahnəzər dağından başlayır, Sumqayıt çayı da Dübrər dağından başlayır. Yadda saxlağıq bunları. Bir saç çay keçir, Şamaxıdan Qobustanın Hacıqabuldan Sumqayıt çayıda keçir Şamaxı Qobustan Abşeron Sumqayıtda. Gəldik Şirvan zonasının çayları. Bu gedir böyük çür hövzəsinin çayları, Gürünsol qolları. Gürünsol qollarına aidddir Şirvan zonasının çayları, bir də Qanqayırçay zonasının çayları. Şirvan zonasının çayları hansılardır? Bax, ə, deməli qərbdən şərqə doğru Əlican çay, Türyan çay, Göyük çay, Girduman çay, Aqsu çay. Yadda saxlayın, bax belə testlər düşür. Bu çaylar gətirmə konsulu yaradırlar. Əsasən Qədərşirvan e, fiziki coğrafi rayonunda. Yeraltı və yağışlarla qidalanırlar. Bəli, yağış suları ilə qidalanırlarsa, deməli yay aylarında intensiv suvarma nəticəsində kürə çatmırlar. Kürün solqolları iki fiziki coğrafi vilayətdən axırlar. İki fiziki coğrafi vilayət, biri Qonaqkənd olacaq, biri də Qədərşirvan fiziki coğrafi e, Böyük Qafqaz vilayəti olacaq, bir də ki Kürçəçaxı vilayəti olacaq. Deməli, Göyçay Girdımancay Baba Dağdan başlayır. Yaxudsa saxlayaq ki, Göyçay Baba Dağdan başlayır. İsmaillıdan, Göyçaydan, Ucar'dan, Zərdabdan keçəcək. Bunları mütləq yadda saxlamaq lazımdır. Girdımancay da Başqavqaz sısləsindən başlayacaq. İsmailli, Ağsu, Kürdəmir rayonlarının arasından keçəcək. Türyançay da Tufan Dağdan başlayacaq. Yadda saxlayın. Turyançayın 2 qolu var. Dəmir Aparançay, e, Tikanlıçay, bir də Həmzalıçay. Turyançay Ağdaş rayonundan, Girdmançay Kürdəmir rayonunun ərazisində körə töşünürlər. Böyük Qafqazın cənub yamacının çayları bura aittir, e, deməli Qanıx Xəirçay zonasının çayları. Hansı fizikoqrafiy rayonlarından? Zaqatala-Allahçıqanı Xəirçay fizikoqrafiy rayonundan, Şəki-Zaqatala-İqcıq qrafiy rayonunun arasından axırlar. Hansı çaylardı bular deyəcəm? Mazımçaydır, diqqət eləyin, Mazımçaydır, Katexçaydır, Balakənçaydır, Cirmikçaydır, Kişiçaydır, Şinçaydır, Daşəgilçaydır, Əyriçaydır, Qanıxdır, Qabırrı çaylarıdır. Deməli, çürün birinci dərəcəli qolu olur qanıx, qanxa töklənəyir çay olur ikinci dərəcəli qol, əyri çaya töklür, kiçik çay, şin çay, başağıl -çay, çay. Bunlar da çürün üçüncü dərəcəli qollardır. Bu çaylar Azərbaycanda daşılı palçaqla sellərə məhalikdir, düzdür. Böyük gətirmə konsu yaraddılar qanxəy çay və hadisəsində. Gürcüstanla sərhəddimizdən qanıxdır, qabırrıdım axır. Qanıq qabırr çaylar Mingəçevir sonbarına tökülür, Samur rayonu arasında. Yeraltı sularla daha çox qidalanırlar. Qatexçay Quton dağdan başlayır. Əyri çay üzərində əyri çay sonbarı mövcuddur. Gətirdiyi çöküntülər əsasında qanıx əyri çay vadisi formalaşmışdır. Gəldik Kürün saqolları, kiçik Qafqazın şmaşlıqlıq adlı çayları. Bu çaylara aidddir. E, Aksdafa çay, bax, Qərbdən Şərqə doğru. Aksdafa çay, Tovuz çay, Gəldik Zəyəm çay, Əsrik çay, Şəmkir çay, Qoşqar çay, Gəncə çay, Kürək çay. E, deməli, bunlar respublikamızın qərbində formalaşan çaylardır. Qida mənbələri əsasən yağış suylarıdır, kürün saqqollarıdır. Aksdafa çay, Tovuz çay tranzit çaydır, yəni öz mənbəynə xarici ölkədən götürür. Aksdafa çay yanında Aksdafa çay sanbarı formalaşmışdır. Ə daha sonra Qoşqarça ölkə daxilində ən çox işlənmiş çaydır. 2 fiziki coğrafi rayonundan keçirlər. 1 Kisik Qafqaz vilayətinin Gəncə fiziki coğrafi rayonundan, 1-dəki Kürsək şəhərli vilayətinin Qazax Qarabağ fiziki coğrafi rayonundan keçəcəklər. Daha sonra vulkanik yaylalardan və Qarabağ silsəsindən başlayan çaylar. Vulkanik yayladan başlayır Arpaçay, Tärtərçay, Həçəri çayı. Tärtərçay Gəlin Qayzırvəsindən başlayır. Yadda saxlayıb qları bu adıb şeylərdə. Kəlbəcərdən, Bərdədən, Tərtərdən keçir Tərtərçay 200 kilometr uzunluğu. Daha sonra yeraltı sularla qidalanırlar. Eee, çünki vulkanik əyalədə çoxlu vulkanogen suxurların geniş yayılmasıdır. Tərtərçay Kürün sağ qoludur. Üzərində bu deməli İşxaldan azad olunduqdan sonra üzərində su qovşan bidəki 80 son barlar fəaliyyət göstərirdi. Daha sonra gəldik Həkəri çayına. Vulkanik yaylanın ənündür zirvəsi olan Dəli dağdan başlanır Həkəri çayı. Uzunluğu 113 kilometrdir. Laçın-Qubadlı-Zəngilan ərazisindən keçir. E, deməli Həcəri çay araza töklür. Deməli, Kürün 1-ci dərəcəli qolu Araz, Arazın qolu Həcər 2-ci dərəcəli, Həcərin də qolu Bazarçay, Xocaçu, Şəlvə çayları. Oxçuçay Qapıcıq dağ ətrafından başlanır. Yəqin ki, saxlayaq, bu da vardır bir şeydir. Daha sonra tranzit ən çox şişlənmiş çaydır Oxçuçay. Uzunluğu 85 kilometrdir. Zəngilan rayonunun arasından axır. Qarabağ suslaşından başlayan Xaçın çayıdır, Qarqar çayıdır və Köndələn çayıdır. Bunları da yadda saxlayaq. Qarqar <coughs> -qar və Xaçın kürün sağ qolu da Köndələn, yəni Qarqarla Xaçın Qarabağsız. Qarabağ suslaşından Qarqar çay, Xaçın çay, Köndələn çay başlayır. Qarqarla Xaçın gedir Kürətöklər, Köndələn çay Harazatöklər. Daha sonra həmkarlar, gəldik Naxçıvan çayları. Naxçıvan çayları Qərbdən şərqə doğru necədir baxın, Arpaçay, Naxçıvan çayı, Əlincə çayı. Gilançay, Ordmatçay. Bütün çaylar ərazinin sol qoludur. Ərazinin sağ qolu İran İslam Respublikası arasındadır. Arpaçay tranzit çayda üzərində Eynadlu suanbarı var. Arpaçay suanbarı Ermənistan arasından gəlir. Gilansay qapıcı qırvəsi ətrafından başlayır. Yadda saxlayaq, Gilansay dəhə sərhəddi uzunluğu 99 kilometrdir. Cilançayın Ordubat rayonunun arasından axır. Çayların mənbədə istifadə olunur. Naftxivan çayları ənündür mənsəbə malikdir. Palçıqlı sellərdən əmələ gətirirlər. Yadda saxlayaq ki, ümumi Azərbaycan ərazisində Xəzər dənizindən kiçik Qafqazə tərəf getdikcə çayların mənsəblərinin hündürlüyü artır, çünki relyefin hündürlüyü artır. Yadda saxlayın. Lənkəran zonasının çayları: Astara çayı, Lənkəran çayı, Viləş çayı, Bolqar çayı, Təngərüt çayı, Boladı çayı, Açlar və Bolqar çayları İran, Azərbaycan sərhəddi boyunca axırlar. Başqa sözlə şimalı və cənubi Azərbaycanı ayırırlar. Baxın, yağış və irautuslarla qidalanırlar. Orta dağlıqdan başlayırlar. 2 fiziki coğrafi rayondan axırlar. 1 Talış, 1 də Lənkəranovalq fiziki coğrafi rayonundan Bolqar çay istisnə olmaqla hamsı Xəzərə tökülür. Bolqar çay Büləsvər rayonu arasında Mahmudsalıya tökülür qidalanmalarında qar, buzlaqsuvar iştirak etmiş, çünki tələşin hündürlüyü o qədər də çox deyil. Biz birlikdə -bir tələşin 2 böyük zirvəsi var. Kömürdüy 2493, Qızyırdı 2433. Rəsulcamızın arasında da buzlaq formalı 3000 metrdən yuxarıda. Kürçayından danışdıq, Arasçayından danışdıq. Bunlar belə, e, gəldik indi bəzi e, testlər var ki, onlara testlər deyəndə bəzi suallarımız o var ki, onları cavablandırmaq gərəkdir. Məsələn, e, Dijdmançay digəcək ki, Simaylı rayonunun ərazisindən axır. Arpaçay Şərir rayonunun ərazisindən axır. Türyançay Ağdaş rayonunun ərazisindən axır. Qarqarçay Ağdam rayonunun ərazisindən axır. Sumqayıtçay Qobustan rayonunun ərazisindən axır. Oxçuçay Zəngilan rayonunun ərazisindən axır. Məsələn, tranzit çaylarımız hansılardı? Kürdü, Arazdı, Samurdu, Arpaçaydı, Oxçuçaydı. Bunlar yəni ən azı iki ölkənin arasından axırlar. Sərhəd çaylarımız hansılardı? Baxın, Rusiya ilə sərhəddə Samur çay, Gürcüstanla sərhəddə Qanıx, Qabır, Rmazım çay. Düzdür? Gəldik. Mənsəb ol kən səvəsan aşağıda olan çaylar. Hansı çaylardı? 1. Ösk Kavkazın şimal-şərq yamacının çayları, Talış sonasının çayları, bir də Abşeron gölməzdan zonasının çayları. Viləş çayı, Qusar çayı, Qudyal çayı, Välvələ çay, Astara çayı, Lənkəran çayı, Bolqar çayı, Təngərut, Pirsa çınqay, Ceyran keçməsı dal çay. Axımı çay, çay, Tən çay, çay. ah, tənzimlənmiş çaylar dedikdə nə başa düşürük? Üzərlərində sonbarı tiçilən çaylar. Məsələn, axımı tənzimlənmiş çaylardan hansılar misal çay gətirə bilərik? Kür üzərində min keçirir şəmgir var, var, Yenikənd. Aras çayı üzərində Aras su qovşağı, Milmuhan su qovşağı, Tərter çayı yozarında sər çay çusuquşan, arpa çayı üzərində, arpa çayı, axstafa çay üzərində axstafa çay. Sonra ıı, başqa nə qaldı? Başqa hamsın dedik. Burada bir şey qalmadı. Çox sağ olun, dinl dinlədiyiniz üçün təşəkkür edirəm.